Deməli, sizə danışım. Elzanın məni döydürməklə hədələməsindən. Siz fikirləşin ki, qadın üzümə deyir ki, səni döydürəcəm və başına oynastıracam. Yanımda da Allah şahidi iki müğənni var idi. Bu sözləri müğənni Kərim Abbasov əməkdar artist Elza Seyidcahanın ünvanına yazıb. Sənətçi qalmaqal yaşadığı ifaçının onu ölümlə hədələdiyini bildirib. Elza xala, əslində nənəsən. Məndən böyük olduğuna görə xala deyirəm, nəinki sənin, hətta sənin əbəcdadının başı üçün deyil məni döydürmək. Sənin başın qaçıb deyəsən, onu başqa yerdə axtar, ağıllı ol, deyəsən şişmisən, səninlə qanun qarşısında görüşərik. Görüm sən kimsən ki, məni döydürürsən. Azərbaycan Respublikasında yaşayırsan və qanunları düşün, sonra başına nələr gələ bilər. Bu, sənin üçün xaxa oxumaq, ya da ki, pullərə konsert vermək deyil, ya da ki, rəhmətlik İlhamə Quliyeva demişkən, pulun çoxalıb, xərcləməyə yer tapmırsan. Bakı Ağır Cinayətlər Məhkəməsində rüşvətdə təqsirləndirilən Samirə Əjdərzadənin cinayət işi üzrə məhkəmə prosesi davam edib. Hakim Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə prokuror ittiham aktını elan edib. Samirə Əjdərzadə özünü təqsirli bilib. O ifadəsində bildirib ki, müəllim yoldaşlarından pul alıb. Onlardan pul almışam. Həmin vaxt pula ehtiyacım var idi. Anam əməliyyat olunmuşdu. İş yoldaşlarımdan da pul borc almışdım. Sonra da qaytardım. Mən pulu işə düzəlmək adı ilə almamışam. Məhkəmədə elan olunub ki, Samirə Əjdərzadə müəllim yoldaşlarından aldığı pulu geri qaytardı. Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Məclisinin 52-ci plenar sessiyası ilə bağlı İrəvanda səfərdə olan deputatlarımız Azərbaycanın tarixi memarlıq abidəsi olan Göy Məscidə baş çəkiblər. Bu barədə məlumatı millət vəkili Əflatun Amaşov paylaşıb. Azərbaycanın memarlıq abidələrindən sayılan Göy Məscid 1766-cı ildə İrəvan xanı Hüseynəli xanın göstərişi ilə tikilib. Uzun 10 illiklər boyu yerli azərbaycanlıların ibadət etdikləri 8 məsciddən biri olub. Zaman ötdükcə başına çox bəlalar gəlib. 24 metrlik 4 minarəsinin 3-ü sökülüb. Müxtəlif illərdə planetariyaya məktəbə çevrilib, 2 dəfə yandırılıb və nəhayət İran tərəfindən bərpa edilib. Hazırda İranın Ermənistandakı mədəniyyət mərkəzlərindən biri hesab edilir. Əflatun Əmaşov qeyd edib.